Kazimir Ninga haqqında biraz danışmaq istəyirəm. Elə bu studiyada bilirsən ki, mən dəfələrlə futbolçunu tənqid eləmişdim ki, qaçır, mübarizə aparır, döyüşür, amma hücumçunun işi qol vurmaqdır. Və Çad millisinin oyuncusunun sanki qışdan sonra ayağı açılıb, Qəbələyə qol vurdu, səfər maçında, kubok oyununda Neftçiyə qol vurdu və indi dubl etdi. Çox qısa periodda 4 qol vurub, ayağı açılıb və tək qol deyil. Bu oyunda ümumiyyətlə əgər Ninga'yı görürdünsə, sanki qanad açıb uçurdu. İnanılmaz bir performans ortaya qoydu. 2 gol vurdu, 2 goldan başqa bir iki çox gözəl ötürməsi vardı. Topu çox yaxşı daşıyırdı. Rəqiblərinə aralanırdı. Yəni bir səviyyə ortaya qoymağa başlayıb. Yəqin ki o bilirəm bəlkə də Tanrı Samir Abbasovun səsini eşitdi. Heç bir iki oyun əvvəl yadındadırsa deyirdi biz transfer etməməyimizin əziyyətini görə bilərik və hücum xəttində bizim sıxıntılarımız var. Bəsər və laxır indi hücumçunun ayağı açılıb qolları vurur bu Samir Abbasov üçün də göydən düşmə bir hal oldu.